hansı kəlayı bizi daha çox qoruyur? Bax, indi bax, siz bura gələndə... Nədən qoruyur? Mənfi enerjidir. Mənfi enerjidir. Hansını taxıb gəldiniz ki, maşallah deməsələr, mənə gözləyməsin. Hansıdır o? Göstərin. Ümumilikdə kəlağayların hamısı qoruyucudur. Əgər ipək kəlağayıdırsa. Kəlağaylar əslində ipək olur. Bunu da yoxlamaq üçün, bax, mənim əzizlərimə kəlağaydır. Üzükdən keçməli. Bu kəlağay. Əgər bu kəlağay təbiidirsə, kəlağay təbiidirsə, bu üzükdən keçməlidir. Kəlağayların ölçüsü dədə babadan, nənələrimizdən qalan bizə odur ki, 1 metrə yarım və 1 metrə 60 olmalıdır. Və bu kəlağaylar İndi üzükdən keçməsi bir sorun yox. Yox, nətər keçmir, öz başına da keçmir. 100 yaşdan artıq yaşı var, keçəcək. Keçdi, ha. Əlbəttə. Onun rəngi də gözəldir. Qoruyucu vasitəsi odur ki, deməli, qışda. Soyuq olanda istəyirsiniz ki, qalın geyinəsiniz. Canınız istə olsun, qalın şal, nə bilim, qalın nəsə geyinirsiniz. Amma eyni zamanda qalın da istəmir adam. Qalın da istəmir. Ancaq bunun çəkisi 150 qramdır. Qışda isti saxlayır. Yayda da sərin saxlayır. Adətən onu kətana deyirlər. Kətan çünki kətan elədi. Yəni, yayda sərin elədi. O da təbii. O da təbii. İpək elədi, kətan, pambıq mədlər. İndi kətandan hər saxlıqla baş örpəyi əldə eləyə bilmirsən. Ancaq bu sırf baş örtüyüdür. Təsəvvür elə ki, beliniz ağrıyır, belinə sarıyırsan, İsti verir. İsti verir, belin ağrısı kəsir. Başın möhkəm ağrıyanda başınız ağrımasın, rağzınızdan heç vaxt. Elə beliniz də ağrımasın. Hə, beliniz də ağrımasın. Mən başım ağrıyanda möhkəm çəkirəm başımı. Deyirlər, bəlkə təzyiqim var, deyirəm, məndə nə təzyiq var, nə bir olsa da kəlağaya kömək edəcək. Kəlağaya möhkəm başıma çəkirəm, inanırsınız, doğrudan ağrısını kəsir. Təbiidir da, ona görə yəqin belədir. Həm də siz sevirsiniz axıları. Bəli, bəli, bəli. Naxışlarınla, butalarınla, inanırsınız, nə qədər sevgi var, nə qədər sehir var. Bir də mən elimizdə, obamızda həmişə toylar olsun. Allah şəhidlərimizə dönə-dönə rəhmət eləsin. Allah Azərbaycan ordusunu qorusun. Cənab prezidentimizə təşəkkür edirəm ki, bizi qalib elədi, bizim qeyrətimizi, qürurumuzu dünyaya sərgilədi. Biz bir ömür neçə ki canımızda can, nəfəsimizdə nəfəs var, şəhidlərimizə borçluyuq. Elə yas mərasimlərinə gedəndə qara kəlağayım var, onu örtürəm. Şəhid tədbirimizdən. Bəli, o əslində yas yerlərində örtülür. Bir də bu kəlağayının özəlliyi, gözəlliyi, qədimliyi nədədir ki, keçmişdə telefon yox idi ki, məsəl üçün, nənəm rəhmətlik deyərdir, ölüm qocalara gəlsin, bir rəhmətə gedən olanda qapıya qara bağlayırdılar. Və yanına keçəndə deyirdilər, görəsən, bu qapıda nə olub qapıya? Toy olanda nişanlı qırmızı bağlayırdılar. Deyirdilər, nədir, deyir, misal üçün qaynatam rəhmətə gedib və bununla elə yayılırdılar ki, xəbərin varmı, filan kəsin evində yas düşüb və cəmaat gəlirdi. Və bir qızı behlədilər. Üzük taxdılar. Nəsə belə bir xoş nəsə oldu. Qırmızı bağlayırlar və cəmat maraqları nədir? Deyir, bu gecə aidi nişanladıq. Nə bilim, bu gecə güllüyü nişanladıq. Mən də həlimdə kəlağaya taxmışdım bu arada. Mən də hələ də evdə qalır. Qırmızı rəngdə. Qırmızı rəngdə. Həri nişan, üzük taxılan vaxtdır. Üzük taxılan da. İndi öz də çox gözəldir. Bir az elə bil doğrudan uzaqlaşmışdıq bu kəlağaydan. Az qala unudulmuşdur. Mən ki, bunun təbliğatına başladım. Çox ictimailəşdi. Sosial şəbəkədə də çox aktiv. Mənim səhifəmizdə səniz görərsiniz. Elə şeir, poeziya, kəlağay. Burada yoxdur, şiir demədiniz. Şiir gözləyirik. Bini binnət olan binəmdən gəlib. Banu çiçək kimi sənəmdən gəlib. Nənələr nənəsi nənəmdən gəlib. Verər bizə hər murazı kəlağay. Gül saçlara, bir çəhlərə yaraşır. Gözəllərə, göy çəhlərə yaraşır. Hər gül üzə, yanaqlara yaraşır. Sevgiyə köşləyər, sazı kəlağay. İpəkdəndir sevincimin naxışı, abırı, həyanı, saxlar nə yaxşı. Hər ilməsi bir sevgili baxışı, sevgiyə köşləyər sazı kəlağay. Hər möhürü, hər butası bir möhürdür, bir xaldır. Dəyərinə dəyər verən mahaldır. Güllü bir taç kimi başına saldı. Çünki gözəlliyin özü kəlağay. Elə bugün hər kəsin söhbəti sözü kəlağay. Nə gözəl. Doğrudan ama kəlağay gözəldir. Bəli, bəli. Bəli, həm qadını gözəl göstərir. Onu deyirdim, ona gəlim. Toylarda, nişanlarda oluruq da hər zaman. Təsəvvürüm, belə baxıram. 300 adam varsa toyda, biri bunun 150 nəfəri xalımdır. Kəlağay da biri mənəm. Baxırsan ki, bir qoca dədə var.
Baca nene var, yaxınlaşır ki, sana qurban olur, ne yaxşı bunu edin. Nenem yadıma düşdü, anam yadıma düşdü. Yaddaşda mürgü döyən xatirələri oyadır. Bir gün yaxınlaşın, dedim, dede, hansı gün yarına düşdü? Dedi, bu kalağayı mən güləndəmə aparmışdım. Allah güləndəmə rəhmət eləsin, yadıma düşdü, bir təhər oldum. Deyirəm, sən bir təhər oldun, ancaq onun ruhu işıqlandı ki, yada düşdü. Yəni, bu kalağayı doğrudan da keçmişimizdir. Keçmişimizin biz qədrini bilməsək, gələcəyə doğru adımlaya bilmərik. Milli nə var gözəldir, bəşəridir. Həm kalağayımız, həm sözümüz, həm adətimiz, həm ənənəmiz. Bu kalağayı deyirlər, hələ gözdən də qoruyur. Adicə bir evdə bir yanğın oldu, Allah eləməsin, yenə deyirəm, uzaq olsun. Deyir, bu kalağayı götürüb belə sıxanda bu tüstünü içəri buraxmır. Yəni, qoruyucu vasitədir. Belə də kəlağayı qoruyucu vasitədir. Adətən ənələrimizi yaşadır özünə. İstər-istəməz keçmişə köklənirsiniz.